Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Sentyabrın 21-də QDF-nin sabiq direktoru Vüqar Səfərlinin növbəti məhkəmə prosesi keçirilib. Azadlıq radiosu istintaq materiallarına əsasən maraqlı məlumatlar yayıb. Belə ki, sən demə Vüqar Səfərlinin Rabitə Bankda 850 min manat dəyərində vəsait olub və məhkəmə bu vəsaitin üzərinə həbs qoyub. Məlumata görə, vəsaitin 300 mini fond rəhbərinin 550 mini oğlu Seymurun hesabındadır. Məhkəmə vaxtı prokurorun sualını cavablandıran Vüqar Səfərli deyib ki, bank hesabındakı vəsaitlər cinayət yolu ilə, mənimsəməklə əldə olunmayıb. O deyib ki, 2015-ci ildə ölkədə devalvasiya olan ərəfədə bankda vəsait olub və dollar bağlaşmamışdan əvvəl manatla olan əmtəni çıxardıb və dollara çevirib. Devalvasiyadan sonra isə xeyli pul qazanıb, daha sonra dollarları yenidən banka yatırıb. O deyib ki, dollar əmtəliləri ilə faiz aşağı olduğundan yenidən dollarları manata çevirib və yenidən banka qoyub. Vüqar Səfərli deyib ki, hazırda ona itham verilən məsələlərin hamısından prezidentin keçmiş köməkçisi Əli Həsənovun ailəsinə məxsus binada hər kvadrat metr 18 manatdan icarəyə ofis götürməsi, kivlərə maliyyə ayrılması və s. məsələlərdən Maliyyə Nazirliyinin Fondun Müşahidə Şurasının üzvlərinin də xəbəri olub. O deyib ki, 11 il ərzində heç bir qurumdan irad bildirilməyib. Vüqar Səfərlinin sözlərinə görə vəsaitlərə Müşahidə Şurası nəzarət edirdi. Vəsaitin ödənilməsini də Maliyyə Nazirliyi həyata keçirirdi. Maliyyə Nazirliyi simita xərclərini həmişə normal qiymətləndirib və heç vaxt deməyib ki, icra haqqı bahadır. Keçmiş direktorun sözlərinə görə əslində ofisin şəraiti də icarə qiyməti də normal olub, sadəcə həmin əmlak Əli Həsənovun ailəsinə məxsus olduğuna görə indi bu məsələ problemə çevrilib. Hətta Vüqar Səfərli məhkəmədə deyib ki, bu barədə müstəntiqin özü ona bildirib. Deyib ki, binanın Əli Həsənovun olması problem yaradır. Bu dəfə Lerikdə tibb məntəqəsinin müdürünə cinayət işi açıldı. Lənkəran rayon prokurorluğundan verilən məlumata görə, Lerik rayonu mərkəzi xəstəxanasının Vov kənd tibb məntəqəsinin bəzi şəxslərə COVID-19 əleyhinə vaksinasiya olunmaları ilə bağlı saxta sənədlərin verilməsi barədə Lənkəran rayon prokurorluğuna müraciət daxil olub. Araşdırmalarla Lerik rayonu Seyyov kənd sakini Mahir Əliyevin Vov kənd tibb məntəqəsinin müdiri işləyən həmkəndlisi Anar Məstəliyev ilə cinayət əlaqəsinə girərək Bakı şəhərində yaşayan bir neçə şəxsin vaksin vurdurmadıkları halda birinci və ikinci doza vaksin olunmaları ilə bağlı rəsmi sənədlərə müvafiq qeydlər etməklə həmin məlumatların elektron məlumat bazasına yerləşdirilməsinə əsaslı şübhələr müəyyən edildikdən sonra Lənkəran rayon prokurorluğunda cinayət məcəlləsinin vəzifə səlahiyyətlərindən sui-istifadə və vəzifə saxtakarlığı maddələri ilə cinayət işi başlanılıb. Hazırda cinayət işi üzrə istintaq davam etdirilir. Bugün daha bir vətəndaşımız minaya düşərək həlak olub. Daxili İşlər Nazirliyinin verdiyi məlumata görə hadisə Qazax rayonu Bala Cəfərli kəndində baş verib. Kənd sakini 1988-ci il təvəllüdlü Mərdanov Murad yer şumlayarkən minaya düşüb. Hadisə araşdırılır. Paşinyan 7 milyon dollara izləmə sistemi alıb. Ermənistanın Rapark qəzetinin verdiyi məlumata görə, Paşinyanın 7 milyon dollara aldığı izləmə sistemi Pegasusdur. Başqa ölkələrdə bu sistem xarici kəşfiyyat xidmətləri tərəfindən ölkənin təhlükəsizliyi üçün təhdid yaradanların izlənməsi üçün tətbiq edilir. Qəzet yazır ki, Paşinyan isə bu sistemi müxalifətçilərə və müxalif kivlərin redaktorlarına qarşı istifadə edəcək. Rapark qəzetinin yazdığına görə, izləmə sistemi kifayət qədər sadədir. Belə ki, təyin edilmiş telefona aid reklam SMS-i göndərilir. Bu SMS-i açan kimi sistem mobil telefona yüklənir. Qəzetin yazdığına görə, bir adama belə bir SMS-in göndərilməsi 10 min dollara başa gəlir. Qəzeti deyir ki, Facebook, Telegram, Signal, WhatsApp kimi sosial şəbəkələrə və messengerlərə bu proqram vasitəsilə müdaxilə etmək mümkündür. Nəşrin yazdığına görə, hakimiyyət bu sistemi müxalifətçilərə qarşı tətbiq etmək üçün alıb, lakin kimi izləmək barədə göstərişi Paşinyan özü verir.
Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 23-də Bakı və Abşeron yarımadasında hava şəraiti əsasən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 19-22, gündüz 24-26 dərəcə isti. Bakıda gecə 20-22, gündüz 24-26 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 70-75%, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacaq, arabir yağış yağacaq. Gecə və səhər ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacaq. Dolu düşmə ehtimalı var. Gündüz tədricən kəsiləcək. Səhər dağlarda duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 15-19 dərəcə isti, gündüz 25-29 dərəcə isti. Dağlarda gecə 9-14, gündüz 15-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.